xəbər var? Vəlican heç ölməyib. Ölməyib. Nə yaxşı. Şükür Allah. Ay, niyə ağlıyorsun? Cavandır, yazıqdır. Düz deyirsən. Qoca olsaydı ağlamaz. Düz buyurursa, mən də öləndə sən ağlamazsın. Mən də qocaya bax. Bir bayram, bayram. Nə bayram? Neçəyəm nə bayram. Gün Əbdül'ün gəlişini qeyd eləyəcək. Əbdül! Ey Əbdül! Mənim həvəsim yoxdur. Ha? Ya, içecek. İçecek ki bir de o bizden daha çıkıp gitmesin. Al. İçmirəm. Sönmezler. Bu Vəlican'ın ölümü seni yaman sarsıdı bu. Bəs deyirsən ölməyim. Elə belə deyirdim. Deyirdim ki biraz sevinəsin. Ölü it kimi geberdiblər onu, kızın adamları. Yalandır. Öyle şey olmaz. Sen yalansın. Yalandı. Sen neceymişsin ay kız? Sen özüne ağıllı gösterirsen. Uşaq. Dirəm, gəlsənəm bir musiqiyə baxsızın, ha? Yaxşı, kasetlər getirmişəm. Biraz yavaş elə. Qonşuda yastı, biz burada bayram edirik. Biləməz. Ayıbdır. Vəlican ölüb. Şərəfsizin biri də azalıb gerizindən. Buna biz sevinməliyik. Bildin sevinməliyik. Axı bir görüm Vəlican sənin neyindi? Atandı, qardaşındı. Bəlkə sevgilin salındı. Ha? Sən hiç yüreğin yokmuş Necip. Daş yürekliymişsən. Ben böyle değildi. Beni daş yüreği sen. Ne? Beni sen. Heç bilirsən, sən nə danışırsın? Mən danışdığımı yaxşı bilirəm, odur. Bugün mən səndən baş aça bilmirəm. İçərsin. İçərsin. Deyirəm ki, bu musiqini değişək. Hiç hoşum gəlmədi. Qulaq as. Alo, sənsən Vəlican? Ha? Salam mənim əzizim. Necəsən? Səhri var necəsən, dərd necəsən? Hələ utanmırsan mənə əzizim də deyirsən. Sənin ciyərini çıxardacam. Bax, nə olub əzizim? Ha? Niyə belə istəmirsən? Bax, bir mənə başa sal görüm, nə olub bax? Mənə de görüm, o tələbə qız kimdir ki, onunla keyfə qurşanmısan? Hansı qız? Nə keyf? Özünü tülkülüyə vurma. Mən sənin sədaqətinə elə inanırdım ki, heç ağlıma da gətirməzdim ki, sən belə əclaflar eləyə bilərsən. Axı, bunu sənə kim deyib? Hansı əclaf deyib? Heç olmasa kişiliyin çatsın, düzünü boynuna al. Görürəm, buna da kişiliyin çatmır. Sən alçaqsan. Mənim gecəm gündüzüm yoxdur. Səhər sən işə gedəndə,
Axşam sən işdən qaydanda yoluna baxmaqdan gözümün kökü saralıb. Səni görməyi özümə səadət bilmişəm. Bu dörd divar arasında sənin həsrətinlə yaşamışam, sənsə. Canı, ciğeri, gözlərimin işığı. Baxın, mənim səndən başqa heç kəsim yoxdur. İnanmıram. Sən əziz canına and olsun. Dünyam mənim, qibləgahımın qəbrinə and içirəm. Belə şey yoxdur, ola da bilməz. Demək onda köpək oğlu yalan deyib mənə. Az köpək oğlu. Ha? Necməddin deyib bunu sənə? Hə, Onda şübhələnib dünya. inanmıram şübhələnsin. Əsas verməmişəm ona. O qoca köpəyi susuz aparıb susuz gətirərəm dünyanın başına. Sən Necməddini hələ yaxşı tanımırsan. O adamın başını pambıqla elə kəsər ki, heç xəbərin də olmaz. Ondan özünü qoru, ehtiyatlı ol. Amma indi səndən bir xahişim var. Heç kəs yox, hə? Qoy gəlim, qurban ol. Yox, qorxuludur. Necməddin hər dəqiqə gələ bilər. Biraz da döz. Bu yaxınlarda ova gedəcək. Onda özüm səni çağıracağım. Səhərəcən saxlayacağım səni yanımda. Güzel. Hoşuma geldi. Eller yüzümden çek. Ben yüzümden çek diyorum. Gözümün içine bak. Haber sana. Haberler sende. Yaşam sen öldürdün. Ne? Ne kadar adam bilirsin sen. Ah sen neyin çatışmırdı? Benim yeri göğe çıkmayan muhabbetim senin için az idi. Meğer ben senin için pis kişi olmuşam. Sen ancak bir şeyi unutmuşsan bu oyuna girişende. Unutmuşsan ki beni Necmettin'i aldatamazsın. Allah beni öldürsün Necmi. Ben günahkarım kafamda. Bilmemişim, qələt eləmişim. Ömrüm boyu sənə sadiq olmağa and içirəm, inan buna yalvarıram. Dünyadansa belə, milyon kişi milyon vəd eləsə heç kəsə gözümün ucuyla baxmaram. Yalvarıram, bağışla məni Necmi, bağışla. Seni bağışlamak olmaz. Hara geçsen onsuz da benim adım senin üstündedir. Aklından çıkart. Ancak uşağından seni çağıran. Bırak məni çıxım gedim Necmi. Uşağımı da götürüb çıxıb gedərəm. Tamam başqa şəhərə gedərəm. Yok. Bıraka bilmərəm. Sen bu hareketinle özünü de məhvələdin. Beni de. Mən o körü... Beni dünyada yaşadabilen yegane bu senidir. Senin məhəbbətin, gözəlliyin beni dünyada hoşbəxt kişilərdən birləmişdi. İndi ise en bədbəxtim mənəm. Ancaq bircə şeylə özümə təsəlli tapıram ki, mənə xəyanət edən, xəyanət eləmək istəyənlər cəzalarını aldılar. Meliçan öldü. İndi sən əbəsənindir. Yəni sen beni öldürərsən. Kıyarsan mənə Necmi. Yok, öldürmezdim. Canım. Sen özün bilirsin ki ben seni ne kadar çok istirdim. Hatta öz ecelimle ölmeyi ne kadar korkurdum. Korkurdum ki benden sonra kimin sensiz olarsın. Ben seni bak.
Ağa! Sen neydin ağa? Sen eləmək istədiyimi, ancaq eləyə bilmədiyimi mən elədim. Hansı eləmək istədiyim ağa? Sen demirdin ki, öldüreceğim telefonda, yalanında, onda. Vay, vay. Övdü. Ben demiştim ağa. O kadar içirsen ki sonra dediğimi de bilmirsin, ne diyorsun? Deməli, Vəlicanı da sen öldürdün ağa. Öl. Öldürmedim. Öldürttüm. Yaxşı elədin ağa. O pis adam mıydı? Namussuz da adam mıydı? Onlar ikisi de elə pis adam ilərdi. Ancaq sən mənə yaxşılıq elədin Öldü. Məni namussuz qurtardın. Ağa, sen bilmirsən. Sənin xəbərin yoxdur ki, namussuzun, şərəfsizin biri də elə sənin qabağında durub, sənin kürəyini yiyən, sənə xəyanət eləyən adam, ilahi, özün kes günahımdan. Sənin namusun mənim namusumdur, ağa. Bunu heç kəs bilməməlidir. Dünya gedib atası ilə, başa düşdün? Başa düşdüm, ağa. Onun boyun boğazındakiləri da çıxart, saxla özündə, dar gündə lazımın olar. Ağa, qorxuram ağa. Nədən? Dünya xanım mənə baxır ağa. Qapa gözlərini! Sonra büyük xəlçiyə apar bastır güllüydə. Qəbrində dərin qaz. Elə keç bilməsin. Salam Məlikə bacı. Salam. Hoş geldin sen. Ne oldu? Yine ağlamışsınız. Ağlamayayım neyiniyim? Elimden ağlamaktan başka ne gelir ki? Ne oldu bak? Geçin içeri. Buyurun. Buyur kardeş, geç içeri. Bu gece yuxuda görmüşüm. Dilim ağzım kurusun. Görürüm, öldürüblər kişini. Yuxunu anam rəhmətli deyərdi ki, həmişə tərsinə yozmaq lazım. Əgər öldürüblərsə, deməli öldürməyiblər. Özü də 3 saat bundan qabaq onun yanına gəlir. Maşallah, kişi lap yaxşıdır. Allah köməyin olsun. Şəfinin yanına gelmişdim. Bəs nə? Elə indicə oradan gəlir. Əgər inanmırsan, bax, bu da nəqdir. Öz mübarək xətti ilə yazır. Çox sağ ol. Əziyyət çəkmisən. Nə əziyyət canım? Mənim borcumdur. Əgər belə bir qanun olsaydı məmləkətdə, onun yerinə lap mən özüm gələrdim, yatardım həbsxanada. Bircə gündə qoymazdım onu o harabada qalsın. Allah ömrümü uzun eləsin. Zərin tacı görüb eləmirsən. Yox.
Heç görmək də istəmirəm. Bəlkə barışasınız. Siz nə danışırsınız Məlikə bacı? Mən onun talağını çoxdan vermişəm. Hələ üstəlik evlənmişəm də. Haçan? Kimlə? Bağışlayın ki, bütün bu işləri sizsiz görmüşəm. Bilirsiniz, iş elə gətirdi ki... Əcəb eləmişsən, qardaş. Kimdir o? Simin. Senin. Senin çox yaxşı qızdır. Əsl sənin babandır. Alın Məlikə bacı. Bu nədir? Korluq çəkərsiniz. Yox, yox. Pulumuz var, zəhmət Götürün Məlikə bacı. Bilirəm var. Amma bunu götürməlisiniz. Çox sağ ol. Yaxşı. Mən getməliyəm. Məni bağışlayın. Ne çekirsen Emine? Heç, elə belə. Yadındadır, ilk defa şeklimi çekip bana verdiğin gün. Hə, Simin buxarı qırağında. Çox şairana oturmuşdun o gecə buxarı qırağında. Dizlərini qucaqlayıb, sobanın qızarmış dəmirinə tamaşa edirdi. Yanaqların lalə kimi qızarmışdı. Bilmirəm, nə barədə fikirləşirdim. Amma xəyal aləmindeydim. Seni düşünürdüm o değil mi? Özümden baş açmırdım. Sen işe gidende kederlenirdim. Akşamlar eve dönende uşaq kimi sevinirdim. Elə bilirdim, əzizim gəlib. Zənnədər sənə səbirləşdirəndə, xətrinə dəyəndə. Ürəyimdə ona qarşı sonsuz bir nifrət yaranırdı. Sənə xidmət eləməkdən həzz alırdım, elmi? O gecə mənim ən xoşbəxt gecəm idi, elmi? Sən şəklimi çəkib mənə verdiyin gecəni deyirəm. Taleyimdən çox razıyam. Nə arzu eləmişəmsə, Xudam onu mənə yetirib, elmi? Çünki ürəyin düzdür. Təmiz adamsan Simin. Elmi, səndən bir xahişim var. Buyur Simin. Sənin hər arzunu yerinə yetirməyə özün bilirsən ki, hazır. Mən istəyirəm ki, sən əfsanənin şəklini çəkəsən, elmi? Özü də böyük. Çərçivəyə salaram, asarım sənin başının üstündən. Mən bilirəm, o sənin ilk məhəbbətindir. Onu da bilmirsən. Heç vaxt unutmayacaqsan, elmi? Çək onun şəklini. Az başının üstündən. Onda rahat olarsan. Gözün yollardan yığılar. Sənin nə qəribə ürəyin varmış. Sağ ol Simin. Düz deyirsən. O yazığın da ruhu şad olur. Ruhu? Yoxsa sənə elə gəlir ki, əfsanə ölüb? Yox, elmi, yox. Mənim ürəyimə damıb ki, əfsanə sağıdır. Sən mənim sözümü yadında saxla. Mənim ürəyimə damıb. Mənim ürəyimə damandasa həmişə düz çıxır. Günlərin bir günündə bir də görəcəksən ki, əfsanə gəldi. Yaxşı. Yaxşı Simin. Görürəm o. Mənə yazığın gəlir. Amma ya... Mən həyatımı yaxşı yaşamışam o. Nə istəmişəm, ürəyim nə istəyib onu da eləmişəm. Amma indi bircə şey, mən onsuz ölməliyəm. Bu dünyanın qanunu da olur.
Bir gün yaranan, bir gün ölmelidir. Siz ne danışırsınız ağam? Ölüm nedir, zad nedir? Yok, ölüm haktır. Bircə şey mənə əziyyət verir. Arzumuz ki, bircə saat yata bileydim. O bircə saat yuxu için bütün var mı yok mu verərdim. Yuxu dərman atırsınız. Kömək eləmir. Beynimin içində elə bir nəsə var, mən yatmalı, qoy. Darıxmayın ağam. Her şey yaxşı olur. İnşallah Dünya xanım gələr, yaxşı olarsınız. Dünya gelmeyecek. Daha bana dünya lazım değil oğlum. Ama oydu beni yaşadan. Oydu. Bendir. Bana öyle gelirdi ki o bana itibarsızlık bilmez. Meğer o size itibarsızlık edeyim. Yok. Bəs belə bir gündə məni yarı yolda qoyub getmək etibarsızlıq deyil oğul. Kişi yaman sarsılıp. Hiç əmələ gələnə oxşamır. Görəsən dünya hara getdi? Niye getdi? Kimlə getdi? Qəribədir. Ne özü bir şey bilir, ne de öbdür. Kadın da yüreğe bakıyor. Uşağı da koyup gedəsən. Axtarmağa da icazə vermir. Yox. Belə geçsə bu yazıq dəv olacaq. Sen. Ne var gelmişsin? Elə indicə gəlmişim adam. Necəsiz? Yaxşı. Yox. Belə geçsə bu kişi. Mütləq həkim gətirmək lazımdır, mütləq. Yazıqdır. Yox. Hadi! Ben o. Uşağı verdim. Bu tahtada adam, oyuncaklarla oynuyor. Getir. Baş getir onu emizdirlerdi. Emizdirəsən ağa? Ya. Bak, döşümün sülü yok, terdir. Apar onu. Özür, emizdirir. Işık saattır! Işıdır ama ağa, işi saçsın ağa. Ağa, özür emizdirir. Biraz toxtayın ağa. İnşallah Dünya xanım gələr. Yaxşı olarsınız ağam, valla. Ya gelmeyecek. Ben dünyanın simasında bütün kadınlara inanırdım. Yolun simasında bütün kadınlara nifret ederim. Bak benim kızım senin arvadındı. İnanma. İnanma ona. Bir de gördün ki açılsa, hamısı bir alçalın yanında sonun yüreğinden sürüyor olup, senin de benim de papakla vurup yere. Yok, benim kızım öyle hayanet eylemez. Öyleyse, öyle
Eləsə, mən onun qanını sənə halal edirəm. Eşitsən? Abdül. Abdül. Bəli, gəlirəm. Eşidirəm ağa. Abdül. Bəli ağa. Hava soğukdur Abdül. Soyuqdur ağa. Soyuqdur, bəli. Can. Can. Yazıq biçare tifil. Hansı biçare tifil ağa? Dünyanı deyirəm də Abdül. Oradan yorganı zattan götür aparat üstüne yazıq da Abdül dolar. Baş üstə ağa. Gel beni kaldır Abdül. Gel. Gel Abdül. Gel Şevdül. Apar. Ağa, Apar onun kabrini bana göster Abdül. ağa. Onda dayanın paltonuzu getirin. Gel. Size soyuq olar ağa. Getir Abdül. Ağa, məndən bərk tutun. Allah eləməmiş, yıxılarsınız. Apar Abdül, apar. Onun kabri hardır Abdül? Oradan ağa. Öz dediğin yerde bastırır. Beni apar oraya. Burada da ağa. Kızıl gül kollarının dibinde bastırmışam. Dünya. Dünya. Sen niye böyle eyledin ay namert kadın? Bak sen bilirdin ki ben sana her şey bağışlardım. Tekçe hayanetten başka. Bak sen bunu bile bile niye böyle eyledin? Ben seni çok sevdim dünya. Ben senin sakallı körpen idin. Özün deyirdin ki sen dünyanın en hoşbəxt kadını sen kimine sevilirsen. Məhəbbətten doydurmuşdu. Seni ben böyle balıqdım. Bak sen hamsın bunları bile bile niye böyle yaptın? Kar. Sen kalkabiliydin, benim bu halımı göreydin. İnanıram ki xəcaletinden təzədən öldün. Abdül, koyma bu qəbir içsin Abdül. Koy elə beləcə atsız, sansız yaşasın. Ama senden bir xahişim var Abdül. Oğluma deme. Koy, oğlum bilmesin bunu. Siz ne danışırsınız ağa? Abdül, ne kadar ömrüm var. Bu kabre kulluk Abdül. Sen ölenden sonra bu kabir de tezeden ölecek. Bunun da ömrü senin ömrün kadardı Abdül. Ancak beni burada bastırmazsa yüreğim ondan çok inciyip
Gəncəyib ki, sonuyla gör yoldaşın olmaq istəmirəm Əbdül. Ağa. Deyirəm, bəlkə onu bağışlayasız ağa. Onsuz da ölüb gedib ağa. Bağışlayın. Bağışlayın ağa onu. Yox. Yox Əbdül, namərdləri bağışlamazlar Əbdül. Mən bura onu bağışlamağa gəlməmişəm Əbdül. Mən ona şeir deməyə gəlmişəm. Sən bilmirsən Əbdül. Bu şeir çox sevirdi. Vicdanımın gözü körmüş. Hayır, bunu indi düştüm başa. Zalim beni çizgin vakti, yaman saldı dalalaşa. Yetim kaldı elimde gül. Deli oldu yazık günü. Ürek. Kanatlan tökül. Gözlerimden kapatma. Odun içinde